həyatımı çox sevirəm deyə çox həvəslə də çalışıram. Ona görə belə çətin gəlmədi. Əsas dərs keçmək həvəsi, uşaqlarla işləmək həvəsi çətinliklərdən daha öndə gəldiyinə görə həvəslə də gəlib işləyirəm burada. Dərs müddətində onlayn dərs keçəndə yəni elə bir çətinimiz olmadı. Çox rahat keçdi dərsimiz. Sanki üzbəyüz bu qaydada keçdi. Yəni yenə də çox çalışırlar, hazırlaşırlar. İndi də artıq məktəb açıldı. Üzbəyüz dərslərimizə başlamışıq. Yenə də eyni qaydada, eyni keyfiyyətli dərsimizə davam edirik. Çınar müəllimə bizim məktəbdə bu ildən tədrisə başlayıb. Bizim məktəbdə bu ildən işləyir. Bu az müddətdə şagirdlərin də sevimlisinə çevrilib, müəllim kollektivinin də dərin hörmətini qazanıb. Mən fürsətdən istifadə edib Könül müəllimənin böyüdən valideynlərə təşəkkürümü bildirirəm ki, bu cür gözəl təlim tərbiyədə savadlı bir övlad böyüdüblər. Bugün bizlə çiyin-çiyinə həmkar olaraq bu məktəbdə çalışır.